Bir kadını ne kadar yaxşı tanıyırsınızsa tanıyın, yenə də onun haqqında bilmədiyiniz şeylər bildiklərinizdən çox olacaq. Çünki qadınlar dünyanı kişilərdən fərqli qavrayırlar. Qadınlar və kişilər eyni şeylərə və ya eyni proseslərə baxsalar da fərqli şeylər görəcəklər. Ümumi sistem belə işləyir. İnformasiyanı qəbul edirsən, emal edirsən və nəql edirsən. Sistem yanaşmasında buna input, proses və output deyirlər. Qadın və kişi eyni şeyə baxır, ancaq sistemin outputu, yəni çıxışları tamamilə fərqlidir. Hətta dramatik dərəcədə ziddiyyətli məqamlar var. Kişinin və qadının təbiətindəki ən böyük fərqlərdən biri romantik sevgi və seksuallıq zamanı yaşananlardır. Ailə qurmaq qadınlar üçün nağıl qədər şirindir. Kişilər üçün isə zərurətdir, vacib olduğu üçün olmalıdır. Bəkarəti itirmək kişilər üçün həzz, qadınlar üçün isə ağrıdır. Ərə getmək gənc qızlar üçün rəngarəng bir xəyal olsa da, toy gecəsindəki prosesə çox pozitiv baxmırlar. Məsələn, bugün dünyada vaginizmlə əziyyət çəkən çox qadın var və bunun əsas səbəbi cinsi əlaqə ilə bağlı qorxulardır. Ancaq kişilərdə bu problemin kişi variantı kimi bir şey yoxdur. Qadınlar romantik sevgiyə kişilərdən daha çox önəm verirlər. Kişi səyahəti sevir, ancaq qadın daha çox sevir. Kişi ölümdən qorxur, ancaq qadın daha çox qorxur. Kişi üçün işləmək və güclü olmaq istəyi qadınlara nisbətən daha böyükdür. Ona görə də kişilərin pulu qadınlardan daha çoxdur. Qadınlarda cazibədarlıq və gözəl görünmək istəyi kişilərdən dəfələrlə çoxdur. Qadınlar kişilərdən çox, digər qadınlarla rəqabətdən qalib çıxmaq üçün gözəlliklərinə diqqət edərlər. Bu səbəbdən də qadınlar şopinqə kişilərdən dəfələrlə çox pul sərf edirlər. Kişi bərbərxanalarının sayı ilə müqayisədə gözəllik salonları daha çox. Qadın maşının qapısını məhz kişi tərəfindən açılmasını gözləyir. Kişi qadını restorana dəvət eləyəndə hesabı özünün ödəyəcəyini bilir. Ancaq qadınlar öz aralarında hesabı adətən bölərək ödəyirlər. Fərqlər çoxdur. Qadınların ruhunu anlaya bilmək, davranışlarını və reaksiyalarını analiz etmək üçün çox zəhmət sərf etməlisiniz, dəyərli həmcinslərim. Fikirlərinizi lütfən yazın.